Hər vaxtınız xeyir. Çində epidemik vəziyyət ağırlaşmağa davam edir. Pandemiyanın hazırki dalğası, başqa sözlə omikron dalğası Çində ciddi narahatlıq yaradıb. Artıq Çinin əhali sayına görə ən böyük şəhəri və maliyyə mərkəzi olan Şanxayda COVID-19 virusuna yoluxmaların çoxalması səbəbindən qapanma tətbiq olunur. Bu Çində Wuhan qapanmasından sonra ən iri miqyaslı qapanma hesab olunur. Şəhər hökumətinin qərarına əsasən iki mərhələdə tətbiq olunan qapanmanın martın 28-dən aprelin 1-nədək davam edəcək birinci mərhələsində Huanpu çayının şərq sahilindəki yaşayış məntəqələrinin sakinlərinə evlərini tərk etməyə icazə verilmir. Bundan başqa həmin ərazidə şəhər daxili avtobusların, metronun, taksilərin, bərələrin hərəkəti dayandırılıb. Virusa yoluxmaları müəyyən etmək üçün qapanma tətbiq olunan ərazidə iki mərhələdə kütləvi test prosesi həyata keçirilir. Qeyd etmək lazımdır ki, Huanpu çayının şərq sahilində Şanxayın əsas beynəlxalq hava limanının və maliyyə rayonunun yerləşdiyi Pudon adlı ərazi də daxildir. Aprelin 1-dən 5-nədək davam edəcək ikinci mərhələdə isə Huanpu çayının qərb sahilində Pusi adlanan ərazidə eyni qaydada qapanma tətbiq olunacaq və kütləvi test prosesi həyata keçiriləcək. Kütləvi test prosesinə qoşulmayan sakinlərin sağlamlıq haqqında elektron araçlar ləğv olunacaq və onların ictimai məkanlara girişinə icazə verilməyəcək. Bundan başqa epidemiya əleyhinə qaydalara tabi olmayanlar qanunlara uyğun olaraq cəzalandırılacaq. Kütləvi test prosesi üçün 6300 səyyar məntəqə təşkil olunub və 17000-dən çox tibb işçisi prosesə cəlb olunub. İndiyədək 8 milyondan çox sakindən PCR testi götürülüb. Qapanma tətbiq olunan ərazilərdəki müəssisələr qapalı rejimdə fəaliyyət göstərir. Yəni ki, işçilərin iş yerlərini tərk etməsinə icazə verilmir. Ya da mümkün olduğu halda əməkdaşlar evdən onlayn formada çalışmalıdırlar. Əslində, hazırki qapanma elan olunanda Şanxayın bir neçə məhəlləsində artıq qapanma tətbiq olunurdu. Bundan başqa bəzi iş yerləri, mədəniyyət və istirahat mərkəzləri, o cümlədən məşhur Disneyland, Tesla avtomobil zavodu fəaliyyətini dayandırıb. Martın 11-dən isə Şanxayın bütün orta məktəblərində əyani tədris müvəqqəti olaraq dayandırılıb. Şəhərdə virusa yoluxmaların çoxalması fonunda sərgi zalları və idman kompleksləri simptomsuz və ya yüngül simptomlu pasiyentlərin yerləşdirilməsinə başlanılıb. Epidemiya mübarizə üçün Çinin digər bölgələrindən, o cümlədən qonşu Jiangsu və Zhejiang vilayətlərindən, hətta COVID-19 virusuna ilk yoluxmaların qeydə alındığı Wuhan şəhərindən Şanxay tibb işləri əzam olunub. Şəhərdəki xəstəxanalara təcili tibbi yardım, hemodializ, pediatriya şöbələri istisna olmaqla xəstə qəbulunu dayandırmaq göstərişi verilib. Şanxayda simptomsuz xəstələrin təcrid olunması üçün 7 xüsusi yer hazırlanıb ki, onun ikisi stadiondur. Bundan başqa Şanxay 2010 Dünya Universal sərgisinin keçirildiyi İri Konvensiya Mərkəzi martın 26-dan etibarən simptomsuz və yüngül COVID pasiyentlərinin qəbuluna başlayıb. Qeyd edək ki, martın əvvəlindən etibarən Çinin müxtəlif yaşayış məntəqələrində, eləcə də 25 milyon əhalisi olan Şanxayda virusa yoluxmalar davamlı çoxalır. Ötən sutka Çinin 67 şəhərində COVID-19 virusuna 1228 təsdiqlənmiş və 5658 simptomsuz yerli yoluxma aşkarlanıb. Bu pandemiyanın hazırki dalğasında Çində sutkalıq ən yüksək göstəricidir. Elə ötən sutka Şanxayda qeydə alınan 96 təsdiqlənmiş və 4381 simptomsuz halda şəhər üzrə antirekord göstəricidir. Əslində Çində sutkalıq yoluxma rəqəmləri bir çox ölkə ilə, o cümlədən səhiyyə sistemi öncül dövlətlər olan Almanya, Cənubi Koreya, Yaponiya, Böyük Britaniya kimi ölkələrlə müqayisədə elə də böyük olmasa da, pandemiyaya qalib gəldiyini elan edən və sıfır COVID siyasəti tətbiq edən bir dövlət üçün xeyli yüksək rəqəmlərdir. Virusun daha yolxuc, amma daha yüngül omikron ştamı yayılmağa başlayandan sonra bir çox ölkələr COVID-lə birgə həyat prinsipini tətbiq edərək qapanmalar da daxil olmaqla karantin qaydalarını xeyli yumşaldı. Amma Çin bəlkə də dünyada yeganə ölkədir ki, hələ də sıfır COVID və ya virussuz həyat siyasətinin daha düzgün variant olduğuna inanır. Çində 2020-ci ilin martında virusa yoluxmalar nəzarət altında alındıqdan sonra virussuz həyat yanaşması demək olar ki, səmərəli idi, özünü doğruldurdu. O vaxtdan bəri Çinin müxtəlif şəhərlərində ayrı-ayrı vaxtlarda kiçik virus ocaqları ortaya çıxsa da, lokal qapanmalar və kütləvi test prosesi ilə həmin yoluxmaları qısa zamanda nəzarət altına almaq mümkün olmuşdu. Sıfır COVID siyasətinin daha yoluxucu omikron ştamı ilə mübarizədə nə dərəcədə effektiv olacağını isə zaman göstərəcək. Çin səlahiyyətli qurumları sıfır COVID siyasətinin daha məqsədə uyğun olunmasına qətiyyətli inanır. Bizim çatdıracaqlarımız hələlik bu qədər. Ən son xəbərləri realdan izləyin.